Belə ki, islahat zərflərinin həyata keçirilməsi nəticəsində minimum pensiyada 2.5 dəfə artım müşahidə olunmuşdur. Minimum əmək haqqı məbləğində 2.7 dəfə. Orta aylıq pensiya 2.1 dəfə artmışdır. Yaşa görə orta aylıq pensiya 2 dəfə artmışdır. Orta aylıq əmək haqqı 70% artmışdır. Median əmək haqqı da 2.1 dəfə artım müşahidə olunmuşdur. Əmək haqqı fondu ölkə üzrə 2.7 dəfə artmışdır. Sosial müavinət və təqaüdlərin ödənişinə ayrılan maliyyə vəsaitinin məbləği 5 dəfə edək artırılmışdır. Ünvanlı yardımın orta aylıq məbləği 2.7 dəfə artmışdır. Ehtiyac meyarı 2.5 dəfə artmışdır. Yaşayış minimumu 74% artmışdır.